Esim bacacı Taner, kırmızı gemim niye gitti? Uzan tahtadan düzeltilmiş kırmızı renkli gemisiyle deniz kenarında oynamağı çok sevirdi. Dalgalar sahile çırpılan kimi o da öz gemisini suya bırakırdı. Bu gemi dalgaların üstünde ele güzel yırgalanırdı ki. Ozan her seher otağının penceresinden denize bakır, gemisini de götürüp aşağı inmeyi iple çekirdi. Hemin günde o, denizin köpüğü köpüğü dalgalarını gören kimi gemisini kapıp cəld bayra cumdu. O, deniz kenarında oynamağa başlamışdı. Ozan hayalında gemisiyle birlikte denize açılıp nəhəng dalgalarla mübarizə eləyirdi. Biraz keçenden sonra ise hakikaten de büyük bir dalga gelmesin mi? Gemini de götürüp özüyle aparmasın mı? Ozan ne yiyeceğini bilmirdi. Üzmeyi de bacarmırdı ki dalınca geçsin. Çaresiz şekilde geminin ardınca baxa baxa kalmıştı. Gemisi bir anda ondan uzaqlaşmışdı. Artık balaca görünürdü. Ozan kışkırmağa başladı. Sen benim en sevdiğim oyuncağımsan ne olar geri gel. Artık onun gemisi xeyli uzaqlaşmışdı. Ozan için günler keçməyi bilmirdi. O her gün yenə də dəniz kenarına gedir, gemisinin ona qaydacağını gözləyirdi. Onun canı ancaq öz gemisi ilə oynamaq istəyirdi. Uzaqlardakı gəmisiyle. Ozan çok kədərləndiyi için anasıyla atası qərara gəlir ki, ona sürpriz eləsin. Ve bir gün otaqda olan zaman ona bir paket uzadırlar. Görəsən içinde ne vardı? Paketi açan kimi, həyəcandan Ozanın qəlbi az qala yerindən çıxacaqdı. Ora, kırmızı gəmimi tapmışsınız, inanmağım gəlmir, ondan ötürü çox, çox darıxmışdım, deyərək gəmini də yuxarı qaldırıb uçururdu. O sevinc içində gəmisinə baxırdı ki, birdən Ozanın keyfi pozuldu. Bu ki, onun gəmisi deyilmiş. Ola bilməz, bu mənim kırmızı gəmim deyil. Anası ilə atası təəccüb içindəydi. Axı Ozana eyni onun gəmisindən olan təptəzə bir gəmi almışdılar. Bəs Ozan niyə sevinmirdi? Amma oğlum bax, kırmızı və taxtadan olan yeni bir gəmi, sənkinin eynisi deyil. Ozan etiraz elədi. Yox, heç də eyni deyil. Mənim kırmızı gəmim çox gözəl idi. Yanalarında cızıqları var idi, onları sahildeki it topluş pəncələriyle eləmişdi. Həm də ki, içine babamın verdiği köhnə bir pul var idi. Qəpiyi ona atmışdım. Yelləndikcə gəmimdən çıx qaçaraq səslər gəlirdi. Bütün bunları bu yeni gəmi ilə də eləyə bilərsən, dedi anası. Yox, eyni olmayacaq, da olmayacaq. Onun heç rəngi də belə deyildi. Bir dəfə günün altında o qədər çox oynamışdıq ki, mənim yanaqlarım qızarmışdı, onsa rəngi solmuşdu. Amma yenə də bu təzə gəmidən çox, çox gözəl idi. Anası ilə atası Ozanın bu etirazlarına heç nə deyə bilmədi. Ozan hər gün yenə də dəniz kənarına getməyə davam eləyirdi. Günlərin bir günü ağlına bir fikir geldi. Üzməyi öyrənsəm, gəmini xilas eləyə bilərəm. Bu fikrini çox bəyəndi və hoppanıb düşə-düşə atasının yanına getdi. Uzun müddətdən bəri ilk dəfə idi ki, bu qədər sevinirdi. Ata, ata, mənə üzməyi öyrədərsən, üzmək istəyirəm, çox yaxşı üzmək. Atası bunu eşitdiyinə görə çox sevindi. Əlbəttə oğlum, elə indicə işə qoyulaq. Onlar hər gün dənizə getməyə başladılar. Ozan qırmızı gəmisinə hər dəfə daha da yaxınlaşdığını düşündükcə əməlli başlı həyəcanlanırdı. Nəhayət ki, gəmisinin dalınca gedəcək, onu geri gətirəcəkdi. O, atası nə göstərsə əməl eləyir, qırmızı gəmisinin xəyalını quraraq qollarını daha iti, daha sürətlə çırpırdı.
bir müddətdən sonra həqiqətən də yaxşı üzməyə, dənizin üstündə elə gəmisi kimi də süzülməyə başladı. Üzmək möhtəşəmmiş. Artıq əlləri, ayaqları qırış-qırış olana kimi üzür, sudan çıxmaq istəmirdi. Ən çox da ayaqlarını tez-tez çırparaq suyu köpükləndirməkdən ötürü ürəyi gedirdi. Anlamışdı ki, belə olanda daha sürətli irəliyir. Bir gün Ozan anası ilə atasına "Artıq hazıram, qırmızı gəmimi dənizdə axtarmağa başlaya bilərəm," dedi. Anası ilə atasını təəccüb bürüdü. "Bu hardan çıxdı?" "Ozanım, dəniz sənin təxmin elədiyindən də böyükdür. O qədər uzun müddət ancaq balıqlar üzə bilər. Həm də sənin qırmızı gəmin çoxdan başqa ölkələrə çatmış olar," dedi anası. Ozan bunu eşidəcəyini gözləmirdi. Qəmli halda oranı tərk elədi. Atası yanına gələndə Ozan, amma mən üzməyi onu xilas eləmək üçün öyrənmişdim. İndi hamısı boşunaymış," dedi. "Deməli, sən üzməyi ona görə istəyirdin ki, dənizdə uzaqlara gedən qırmızı gəmini tapasan?" "Hə, mən istəyirdim ki, onu xilas eləyim." "Ozanım, mənə elə gəlir ki, qırmızı gəmin də sən elə üzməyi öyrənəsən deyə uzaqlara gedib." Bunu eşitmək Ozanın xoşuna gəlmişdi. "Canım gəmim, deməli istəyirmiş ki, üzməyi öyrənim. Onun sayəsində artıq bir balıq kimi üzə bilir, dənizdən kənar durmuram." O üzən zaman gəmisini düşünməyə davam eləyir, qollarını suya daha da iti çırpırdı.